xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Avropa Parlamenti Azərbaycana qarşı effektiv sanksiyalar paketinin qəbulunu təklif edib. Xəbər verir ki, Fransalı deputat François Xavier Bellamy bu haqda məlumat verib. O, baş verən son təxribatlarda Azərbaycanı təcavüzkar tərəf olaraq təqdim edib. Deputat riyakarcasının rəsmi Bakının beynəlxalq hüququ pozduğunu iddia edərək, Türkiyəni də bu məsələdə günahkar bilib. Avropa nəhayət, Əliyev rejiminə legitim yanaşmağı, ondan qaz almağı dayandırmalıdır. Biz öz qitəmizin təhlükəsizliyini təmin etmək üçün tez bir zamanda Azərbaycana qarşı effektiv sanksiyalar paketi hazırlamalıyıq. Əks halda bu yeni müharibə Cənubi Qafqazda sülhü təhdid edəcək, Bellamy əlavə edib.